Salam hörmətli izləyicilər, hər birinizi Qadın İdmanda verilişində xoş gördük. Verilişimizin əsas mövzusu idmanda gender bərabərliyinin təmin olunmasıdır. Gəlin ilk əvvəl gender bərabərliyi nədir, onunla bağlı bir xülasa keçim. İnsan hüquqları ilə əlaqəli olan gender bərabərliyi cəmiyyətin bütün sahələrində olduğu kimi idmanda da kişiyə və qadına bərabər imkanların verilməsidir. Bu o demək deyil ki, hər iki cins eynidir. Bu daha çox o deməkdir ki, hər ikisi eyni hüquqa malikdir, bərabər hüquqa malikdir. Və bütün insan hüquqları kimi gender bərabərliyini də təbliğ etmək, onu müdafiə etmək və onu rəğbətləndirmək lazımdır. Və bugünkü verilişimizin qonağı Milli Olimpiya Komitəsinin Marketing İdarəsinin rəhbəri Səkinə Vəliyevadır. Səkinə xanım, xoş gördük sizi. Xoş gördüm. Səkinə xanım, elə ilk sualım bundan ibarətdir ki, bildiyimiz kimi Azərbaycanda müasir dövrün tələblərinə uyğun olaraq konstitusiyamızda gender bərabərliyinin təmin olunması məhz Ümumilli Lider Heydər Əliyevin adı ilə bağlıdır 1995-ci ildə və 25-ci maddədə bununla bağlı məlumat verilib. Və onu öyrənmək istəyərdim ki, bəs gender bərabərliyinin idmana nə kimi müsbət təsirləri var və sizcə bu bərabərlik idmanda bugünkü dövrümüzdə özünü tam əks etdirə bilirmi? İlk öncə qeyd etmək istəyirəm ki, idman sağlam bədəndə sağlam ruh olur deyirlər və idman sağlam bədənə çatmaq üçün ən önəmli amillərdən biridir. Və cəmiyyətimizdə qadın çox önəmli faktora malikdir və qadının sağlam olmağı cəmiyyətin sağlam olmağı deməkdir. Bu istiqamətdə bizim də Beynəlxalq Olimpiya Komitəsində əsas məqsədlərindən biri qadınların idmana, kütləvi idmana cəlb etməkdir, onların sağlam olmağını təmin etməkdir və bilirsiniz ki, BMT-nin də dayanıqlı inkişaf məqsədlərindən biri də sırf budur. Qadınların idmana cəlb olunması, gender bərabərliyinin təmin olunmasıdır. Və Azərbaycan Milli Olimpiya Komitəsi olaraq da biz Azərbaycanda, öz ölkəmizdə qadınların idmana cəlb olunmasında, idmanla məşğul olmasında, böyük arenalarda Azərbaycanı təmsil etməsində dəstək göstərməyə çalışırıq, müxtəlif layihələr həyata keçirdirik. Bəli, çox sağ olun. Və Səkinə xanım, bildiyimiz kimi əslində biraz belə deyim, keçmiş zamanlara geçsək, qədim Yunanıstandan hələ başlasaq, yəni ilk Olimpiya oyunlarında nəinki xanımların belə deyim, orada iştirak etməyə, hətta tribunlara belə buraxılmırdı. Buna görə onlar edam olunurdular hətta. Amma indiki dövrə baxırıq ki, xanımların iştirak etmədiyi heç bir idman növü yoxdur. 2012-ci ildə, sonuncu dəfə 2012-ci ildə London Olimpiya oyunlarında hətta boksda, yəni boksda xanımların iştirakına icazə verildi və o gündən bugünə qadınlar bütün idmanda mübarizə aparırlar. Amma siz nə düşünürsünüz? Bütün bu cudodur, boksdur, güləşdir və digər sərt idman növlərində siz də bu zərif cinsin nümayəndələri özlərini tam olaraq sübut eləyə bilirlər. Yəni fikirləriniz nədir bununla bağlı? Əslində siz qeyd etdiniz qədim Olimpiya oyunlarını. Mən deyərdim ki, müasir Olimpiya oyunları da ilk başladığı dövrdə Pierre Coubertin'in təşkilatçılığı ilə qadınlar iki dəfə Olimpiya oyunlarında iştirak etmədilər. Belə fərz olundu ki, qadınların iştirakı maraqsız olacaq. Ona görə ilk Olimpiya, müasir Olimpiya oyunlarında da qadınlar buraxılmadılar, sadəcə izləyici kimi izləyə bildilər. Lakin biz sonra 20-ci əsrin əvvəllərində Paris Olimpiya oyunlarında gördük ki, artıq 22 qadın tarixdə ilk dəfə Olimpiya oyunlarının iştirakçısı oldu. 20-ci əsrin ortalarına doğru qadınların iştirakı daha da artdı və sonlarında indi biz görürük ki, ən son London 2012 Olimpiya oyunlarında artıq qadınlar bütün idman növlərində təmsil olundular və hər bir delegasiyanın, hər bir heyətin tərkibinə ən az bir qadın çıxış etdi bütün ölkələr üzrə. Biz tarixi bir nailiyyət idi və indi Beynəlxalq Olimpiya Komitəsinin də Olimpiya oyunlarının təşkilat komitəsinin əsas məqsədlərindən biri artıq Paris Olimpiya oyunlarında qadınların və kişilərin say bərabərliyidir. Yəni, bütün ölkələr üzrə buna nail olunmasa da, ümumilikdə qadınların, oyunlarda iştirak edəcək qadınların kişilərə sayıcə bərabər olması əsas məqsədlərdən biri olaraq qoyulmuşdu ki, tarix onu göstərəcək ki, məqsədimizə çata bildik ya yox. İdman növlərindən stat gətirdiniz. Mən düşünürəm ki, qadınlar bütün idman növlərində özlərini layiqincə təmsil edirlər. Elə biz öz tariximizə baxsaq görərik ki, bizim Zemfira Məftədinova kimi, Olimpiya çempionumuz var və qeyd etməyə dəyər ki, Zemfira xanım Azərbaycan müstəqilliyini qazanan dövrdə Azərbaycan bayrağını ən zirvədə dalğalandıran qadınlardan biridir. Sonra Lyudmila Şubinanın bu istiqamətdə qeyd etmək olar ki, SSR dövründə Azərbaycanı təmsil edib Olimpiya oyunlarında. Yəni, Azərbaycan qadınları bugün sözün əsl mənasında bütün idman növləri üzrə olimpiadalarda bizi təmsil edirlər.
Maria Stadnik'ı mən qeyd edə bilərəm güləş idman növü üzrə. Maria o qədər sürətlə tatamiya çıxır və enir ki, artıq Marianın xüsusi bir belə deyək, ləqəbi belə var ki, 10 saniyə içində rəqibini Maria məğlub edərək tatamidən qayıdır. Hətta Konya İslam Əmrəli oyunlarında mənim yadımdadır Marianın övladları xahiş etdilər ki, ana, biraz uzun müddət çalış olasan ki, biz sənin fəndlərindən bir dərs götürək. Yəni, bizim idmanda olan qadınlarımız sözün əsl mənasında profesionaldılar və işlərini və belə deyək, idman iş deyil, bir həyat tərzidir. Və o həyat tərzlərində, tərzlərini belə deyək, xüsusilə onlar təbliğ edirlər və inanıram ki, gənc nəslə də müəyyən dərəcədə bir ideya verirlər, bir töhfə verirlər. Səkinə xanım, elə siz qeyd etdiniz ki, bəs yerli idmançılarımızın, yerli xanım idmançılarımızın uğurlarından ətraflı məlumat verdiniz, danışdınız. Bəs biraz daha dərinə getsək, ümumiyyətlə qadının idmana gəlməsi ta qədim dövrdən bugünümüzə kimi nələri dəyişdi? Ümumi götürsək. Ümumi götürsək deyə bilərəm ki, qadının idmanda olmağı, qadın onsuz da güclü bir məxluqdur. Lakin idmana gəlmək və idmanda olan nailiyyətləri qadının həqiqətən necə güclü olduğunu bir daha sübut etdi, düşünürəm. Biz bugün görürük ki, bir çox dünya rekordunun sahibi qadınlardır. Və bu, müxtəlif idman növləri üzrə özünü göstərir. Bu, ağırlıq qaldırma idman növü üzrə özünü göstərir, atıcılıq idman növü üzrə. Və qadınların nə qədər peşəkar idmançı olduğunu istədikləri hər sahədə uğur qazana biləcəklərini düşünürəm ki, idmanda olan nailiyyətlər bir daha sübut edir. Bəli. Bəs biz danışdıq ki, xanımların iştirak etmədiyi heç bir idman növü yoxdur. Zərif cinsi nümayəndələri güclü olsun, incə idman növləri olsun, bədii gimnastik olsun, sinxron üzgüçülüyü olsun, judo, boks, yəni avar çəkmə hətta bütün idmanlarda yəni özlərini sübut edə bilirlər. Həm yerli idmançılarımız, həm də dünyada statistikaya baxdıqda biz bunu görə bilirik. Amma bir fakt əslində diqqətimi çəkdi ki, mənim özümün araşdırma zamanı, niyə bəs əli idmanlar var ki, orada qarşı cins, yəni əks cins kişilər mübarizə apara bilmirlər? Məsəl üçün, sinxron güclü dedik, orada amma zərif idman növüdür, başa düşürük, amma kişilər mübarizə apara bilmirlər. Sizcə bu bərabərli idmanda tam özünü tapır, nə düşünürsünüz bununla bağlı? Əslində, bəli, kin idman növü var ki, orada sırf qadınlar mübarizə aparırlar. Bunlardan biri ritmik gimnastikadır, digəri sinxron güclüdür. Mən deyərdim ki, bu idman növləri üzrə qadınların nailiyyətləri böyükdür. Lakin kişilər bir gün bu idman növləri üzrə özlərini sınamaq istəsələr, düşünürəm ki, onlara lazım şərait yaradılacaq. Federasiyalar, beynəlxalq federasiyalar onlara lazım şərait yaradacaq. Yəqin ki, kişilərin hələ ki marağı yoxdur bu idman növləri üzrə çıxış etməyə. Çünki qadınlar o qədər yüksək bir planka deyim qoyublar, nəticə göstəriblər ki, artıq bəlkə də kişilər hələ ki o nəticəni göstərəcəklərinə tam əmin olmaya bilərlər. İstəməyə bilərlər, amma düşünmürəm ki, onlara hər hansı bir limit qoyulub ki, o idman növləri üzrə çıxış edə bilməzsiniz. Biz görürük ki, dünya necə sürətlə dəyişir. Bugün breakdance dünya idmanında olimpiya oyunlarına artıq öz ilkin qədəmlərini qoyur. Bugün biz görürük ki, skateboarding idman növü, surfing idman növü, müxtəlif idman növləri artıq olimpiya oyunlarına iştirak hüququ qazanıb. Biz karateni gördük Tokyo olimpiya oyunlarından, karatedən Irina Zaretskanı gördük, onun nəticələrini gördük və demək istərdim ki, bizim Tokyo 2020 olimpiya oyunlarımız qadın və kişi gender bərabərliyi üzrə ən uğurlu oyunlarımızdan biri idi. Biz də orada Irina Kinderskaya, Irina Zaryatska, Maria Stadnik kimi idmançılarımız nəticələr göstərdilər və gender bərabərliyini tənzimlədilər sözün əsl mənasında. Qeyd etdiyiniz kimi sadəcə belə başa düşdüm ki, kişilər hələ ki qadınlarla o idman növlərini mübarizə aparmağa hazır deyirlər. O idman növlərinin xüsusi bir xarakteristikası var. Orada incə hərəkətlər, zərif hərəkətlər göstərmək lazımdır. Müəyyən dərəcədə ola bilər ki, kişilər üçün bu çətinlik törədə bilər. Lakin biz baxırıq ki, figurlu kanki sürmə idman növü üzrə hal-hazırda artıq kişilər çox yaxşı nəticələr göstərir. Yaponiya təmsilçisinin stat gətirmək olar bu yöndə ki, onların nəticələri orada, uğurları artıq gözlə görünəndir. Ola bilər gələcəkdə biz onları sinxron üzgüçülükdə də görə bilərik və ritmik gimnastikada da öz güclərini sınaya bilərlər. Eynən və Səkinə xanım elə mövzulardan danışmışkən onu da qeyd edək ki, bildiyimiz kimi Milli Olimpiya Komitəsinin
30 illik qeyd olundu və bu 30 illiklə bağlı bir sıra silsilə idman tədbirləri keçirildi, idman yarışları keçirildi, həmçinin müxtəlif qonaqlar gəldi müxtəlif ölkələrdən və sizin də elə həmçinin Rumıniya Milli Olimpiya Komitəsinin prezidenti Mikhail Kovalyul ilə intervyuunuz olub, müsahibəniz olub. Gəlin istəyirsə müsahibənizlə daha sonra davam edək. Hello, Mikhail. Welcome back to Azerbaijan. Thank you very much. Hope you will enjoy our 30. Ümid edirəm ki, bu müddət ərzində 30 illik yubiley çərçivəsində keçirilən tədbirlərimizdən zövq alacaqsınız. Bugün sizdən qadınların idmandakı mövqeyi ilə bağlı müsahibə alacağım və ilk sualım sizin Azərbaycana səfərinizlə bağlı olacaq. Bildiyimə görə bu sizin Azərbaycana ilk gəlişiniz deyil. İlk öncə yubiley münasibətilə sizi təbrik etmək istəyirəm. Çox gənc olmağınıza baxmayaraq, medallar baxımından zəngin tarixə maliksiz. İdman haqqında məlumatlısınız. Avropa və Beynəlxalq Olimpiya ailəsinin çox qürurlu üzvüsüz. İlk dəfə Bakıda olduğum vaxtı yaxşı xatırlayıram. Burada keçirilən ilk Avropa oyunları bizim üçün təkcə Olimpiya turniri deyil, həm də qitə yarışlarına iştirak etmək üçün əla fürsət idi. Birinci Avropa Olimpiya oyunları bizə görə möhtəşəm təcrübə idi. İdman və idmançılar üçün hər tərəfli yaxşı şəraiti və digər bütün tədbirlərin keçirilməsi üçün imkanları olan Bakıda birinci Avropa oyunları çox yaxşı təşkil olunmuşdu. Şəxsən mənə görə o dövrdə Rumıniya qılıncı oynatma komandasının məşqçisi kimi biz fərdi və komanda yarışında 2 gümüş medalın sahibi olmuşuq. Mənim paytaxtınızda çox möhtəşəm xatirələrim var. Hər zaman bura məmnuniyyətlə gəlirəm və xoş xatirələri, sizin idmandakı möcüzəvi irsinizə əmək verən insanları yad edirəm. Siz Bakı 2019 Avropa Gənclər Olimpiya Festivalı zamanında Azərbaycanda olmuşuz. Lakin bu dəfə prezident kimi. Bu müddət ərzində nə dəyişdi? Mən hər dəfə Bakıya qayıdanda nələrinsə dəyişməsinin şahidi oluram. Bu yeniliklər təkcə infrastrukturda deyil, həm də insanlarda müşahidə olunur. Mən söhbətimizdə istəyirəm ki, hələlik idman ilə bağlı danışım. Çünki mən küçədə gəzərkən idman ilə məşğul olan insanlar, hətta uşaqlar belə görürəm. Əlbəttə ki, bunlara görə mən sizin prezidentinizə təşəkkürümü bildirirəm. Bugün 30 illik yubileyinizin keçirildiyi məkanda prezidentinizlə görüşmək şərəfinə sahib oldum. Yaxşı mənada çox təəccübləndim. Ona görə ki, sizlər çox yaxşı və idmanı sevən bir liderə sahibsiz. Bu amil bir millət üçün çox önəmlidir. Mənim üçün Bakıda olmaq hər zaman bir zövq, şərəf və məmnuniyyətdir. Siz qılıncı oynatma üzrə Olimpiya, dünya və Avropa çempionusunuz. Azərbaycan idmançılarına nə demək istərdiniz? Onlar həm idmanda, həm də karyerada uğur qazanmaq üçün nə etməlidirlər? Mən onlara demək istəyirəm ki, idman dünyanı kəşf etmək üçün böyük fürsətdir. İdman başqa millətləri, mədəniyyətləri görmək, ha belə idmanın başqa növləri ilə tanış olmaq, idman haqqında başqa ölkələrin insanlarının düşüncələrini bilmək və onların həyat tərzi haqqında biliklərini inkişaf etdirməyə baxımından mükəmməl vasitədir. Onlar şanslıdırlar, çünki idmanı sevən, onlara idmanla məşğul olmaq üçün imkanlar yaradan bir ölkədə yaşayırlar. Belə olan halda daha sağlam və güclü millət formalaşacaq. Biz bir çox mövzu haqqında danışdıq, amma mən indi qadının idmandakı mövqeyi haqqında da danışmaq istəyirəm. Bildiyiniz kimi, Olimpiya gündəliyi 2020-yə əsasən hazırda Beynəlxalq Olimpiya Komitəsinin əsas məqsədi gender bərabərliyini qorumaqdır və digər Olimpiya komitələri də Paris 2024 oyunlarına qədər bu məqsədə çatmağa cəhd edirlər. Belə ki, mən Rumıniya haqqında bilmək istəyərdim. Rumıniyada qadınların idmandakı mövqeyi nədir? Sport in Romania.
Olimpiya tarixində əldə olunan nəticələrə əsasən deyə bilərəm ki, mən qadınların bu sahədə hətta kişilərdən belə güclü olduğu bir ölkədən gəlirəm. Həmçinin Rumıniya Olimpiya və İdman Komitəsində qadınlar işçi sayına və idman fəaliyyətinə cəlb olunmasına görə kişilərdən öndədir. Beləliklə, bu baxımdan ölkədə Olimpiya gündəliyi 2020-nin tələblərinə tam əməl olunub. Nəzərə alsaq ki, 2024-cü ildə Parisdə keçiriləcək Olimpiya oyunları gender bərabərliyinin tam olaraq qorunduğu ilk turnir olacaq. Təbii ki, bu hər kəs üçün vacibdir. Bəs bəzi ölkələrdə qadınların güləş, cido və boks kimi bəzi spesifik idman növləri ilə məşğul olmaları ilə bağlı ümumi fikirlərlə bağlı nə düşünürsünüz? Əlbəttə, idman hamı üçündür. İdman insanın bacarıqlarından, dövlətin yaratdığı infrastrukturdan, millətin mədəni irsindən asılıdır. Mən həm qadınların, həm də kişilərin judo, qılınca oynatma və ya voleybol oyunlarını izləyərkən eyni dərəcədə həzz alıram. Biz Rumıniyanın olduqca təsir edici nümunələrindən danışdıq. Buradan yola çıxaraq, siz qızlara nə məsləhət verərdiniz? Onlar bu cür məqsədlərə necə nail olmalıdırlar? Digər Milli Olimpiya Komitələrinə Rumıniya Milli Olimpiya Komitəsinin əldə etdiyi nəticəni qazanmaq baxımından nə məsləhət verərdiniz? Mən tam mənada qadınların kişilərdən daha yaxşı olduğunu demək istəmirəm, amma ki, bu reallıqdır. Həmçinin qadınlara eynən kişilər kimi oyun sahəsində uğur qazanmaq, cəsarət, qabiliyyət və gücə malik olduqlarını sübut etməyə baxımından yaxşı fürsətdir. Elə hallar olur ki, qadınlar ailə qurur və idman üzrə olan kariyeralarını və ya ümumiyyətlə kariyeralarını dayandırırlar. Bu məsələdə onlara kömək etmək üçün hansı işlər görülüb və siz hansı fəaliyyət növlərini qeyd edə bilərsiniz? Təbii ki, biz qadınları idman kariyerasını bitirdikdən sonra idman idarəçiliyi sahəsinə inteqrasiya etməyə çalışırıq. Biz bu resursu oyun sahəsində idman idarəçiliyi baxımından saxlamaqda da çox maraqlıyıq. Çünki onların kariyera bilikləri vacibdir. Onların həyatının idmandan sonraki hissəsində buna sahib olmaları çox yaxşıdır. Bu nöqtəyə nəzərdən qadınların idman mübarizəsində fəaliyyətinin eyni olması vacib amildir. Okay, now I will have a little challenging question for you. Well, you have actually mentioned. Yaxşı, sizə indi biraz çətin sualım var. Siz həqiqətən Rumıniya haqqında çox təsir edici şeylər qeyd etdiniz. Rumıniya Olimpiya Komitəsində nə qədər qadın təmsil olunur? Mən çox xoşbəxtəm ki, avar çəkmə və üzgüçülük federasiyasının vitse prezidentləri qadındır. Hətta idmanın bir neçə növündə qadınlar olimpiya çempionlarıdır. Olympic Academy, for instance, we have all this department by women. Sizə meydan oxuya bilmədim, çünki Rumıniyada gördüyüm qədər ilə qadınlar idmanda yaxşı təmsil olunurlar. Buradan yola çıxaraq, Azərbaycan qadınlarına nə məsləhət verərdiniz? İdman kariyeralarını sonlandırdıqdan sonra idmanda öyrəndiklərini həyatda da tətbiq etsinlər. Bununla da onlar hər sahədə uğur qazanacaqlar. Əziz cənab Mihay, gəlişiniz üçün təşəkkür edirəm. Sizinlə qadınların idmandakı mövqeyi ilə bağlı heyratamiz və maraqlı söhbətimiz oldu. Ümid edirəm ki, 30 illik yubiley müddət ərzində bir daha Bakıda yaxşı zaman keçirəcəksiniz. Ad gününüz və yubileyiniz mübarək. Gələcəkdə çoxlu medal qazanmağınızı arzu edirəm. Bəli, hörmətli izləyicilər, biz Mixail Kovalyuyla Səkinə xanımın maraqlı müsahibəsini izlədik. Mən əslində istəyərdim ki, müsahibə haqqında düşüncələrini Səkinə xanım bizlə bölüşsün, təəssüratlarını. Daha çox hansı cavablarla yadda qaldı sizcə, Mixail bəy? Mən qeyd etmək istəyərdim ki,
Mixail Bey'le olan bizim bu intervyumuz çok spontan şekilde hayata geçirildi. Mən orada da qeyd edirəm ki, mən profesyonel aparıcı deyiləm. Sadece bu məsuliyyətli iş mənim çiyinlərim üzərindədir. Bizim 30 illik yubileyimiz münasibətiyle xaricdən çok değerli qonaqlarımız var idi ve onların fikirleri gender beraberliği üzere bize çok meraklıydı. Mixail Bey de bir çox qeydləri bildirdi. Aslında böyle müqayisəli şekilde diğer ülkelerin gender beraberliği, kadının idmandaki rolu hakkında müzakirələr çok maraqlıdır, effektivdir. Mixail Bey özü de qeyd edir ki, Azərbaycan Olimpiya Hərəkatının bir hissəsi, sadece 30 illik Olimpiya Hərəkatının bir hissəsi ve buna bakmayarak artık Olimpiya ülkesi kimi dünyada tanınır, idman ülkesi kimi bunu dünyada tanınır ve bir çox uğurlara imza atıb. O ilk defa Azərbaycana gələndə məşqçi olarak gəlib, daha sonra Olimpiya Komitəsinin rəhbəri prezident olarak yeniden geldi ve bir söhbət əsnasında qeyd etdi ki, Azərbaycan onun uğurlu ölkələrindən biridir. Çünki hər dəfə gələndə müəyyən bir uğura özü də imza atır. Kariyerasını daha da yüksəlir. Əvvəl idman kariyerası olmuş, sonra idman kariyerasını artıq profesional şəkildə aparan bir şəxsdir. Əslində biz baxanda görürdük ki, müəyyən dərəcədə hər bir ölkənin öz tarixi var. Və bu tarix sözün əsl mənasını idmanda gender bərabərliyinə çox güclü təsir göstərir. Onlarda, Rumıniyada olan məsələlər, problemlər tamamilə fərqlidir, Azərbaycanda olan məsələlər fərqlidir. Lakin biz həmişə ortaq nöqtə tapırıq və ümumi belə də amal uğrunda mübarizə aparırıq. Biz gördük ki, bizdə müəyyən məqamlar var ki, Rumıniyada əslində o çoxdan öz həllini tapıb, bizdə həllini tapmış məqamlar indi bu dəqiqə Rumıniyada problem halına çevrilib. Ona görə bu fikir mübadiləsi müəyyən dərəcədə həll yollarının tapılmasına da bizə köməklik göstərir. Əslində mən ona bir neçə maraqlı sual verdim. Ən maraqlı suallarda əslində müəyyən dərəcədə onu özüm də qeyd edirəm ki, sizə biraz çətin sual vermək istəyirəm ki, Olimpiya sistemində deyirsiniz, qadınlar çoxdur, olimpiyaçılar çoxdur, qadın olimpiyaçılar, lakin nə qədəri yüksək vəzifələrdədir. Yəni sizdə Olimpiya Komitəsinin idarə olunması sistemində neçə qadın rol oynayır? O da çox böyük fəxrlə qeyd etdi ki, Olimpiya sistemində qadınların fəaliyyəti sadəcə idman növləri üzrə deyil, həm də idarə etmə strukturunda öz əksini tapıb. Belə deyərdim ki, çox əslində maraqlı intervyulardan biri kimi alındı və biz düşündük ki, artıq bu intervyuları davamlı eləyək. Müxtəlif olimpiya oyunlarından əvvəl sonra olimpiya komitələrinin, prezidentlərinin qarşılaşdıqları problemlər, həyata keçirdikləri layihələrlə tanış olaq. Bəli, çox maraqlı müsahibədir və hətta qeyd etdi ki, Azərbaycan ilk gəlişi deyil. Ümumi atletlərimizin də uğurlarından danışdı nəinki xanımlar. Bu da bizim üçün sevindirici haldır. Və Səkinə xanım, sonda əslində bir sual da vermək istəyərdim ki, Milli Olimpiya Komitəsinin düzdür bir çox uğurlu layihələri var bu qadınların idmana cəlb olunması ilə bağlı, gender bərabərliyi ilə bağlı. Elə biri də bizim layihəmizdir. Elə istəyərdim bununla bağlı danışasınız ki, bəs əlavə olaraq gələcəkdə bizi daha maraqlı layihələr gözləyir bu gender bərabərliyi ilə bağlı. Mən qeyd etdim ki, Beynəlxalq Olimpiya Komitəsinin əsas məqsədlərindən biri hal-hazırda gender bərabərliyinin təmin olunmasıdır və Azərbaycanda Beynəlxalq Olimpiya Komitəsinin strategiyasına uyğun olaraq hərəkət edən Azərbaycan Olimpiya Komitəsi olaraq bizim də əsas məqsədlərimizdən biri gender bərabərliyinin təbliğidir, qadınların kütləvi idmana cəlb olunmasıdır. Qeyd etməliyəm ki, bu layihə, qadın idmanda layihəsi bizim üçün çox böyük əhəmiyyətə malikdir. Heç də dünyanın bütün ölkələrində belə bir layihə, belə bir televiziya verilişi yoxdur. Və bu layihənin ərsəyə gətirilməsində çox böyük önəmli rolu olan şəxslər var, qurumlar var və bunların sırasında mən qeyd etməliyəm ki, Azərbaycan Respublikası Olimpiya Komitəsinin nəzdində olan Olimpiya Gündəliyi 2020 Komissiyasının çox böyük əhəmiyyətli rolu var bu layihənin ərsəyə gətirilməsində. Çünki layihə sırf gündəliyin komissiyası tərəfindən iclasların birində təklif olundu və təklif xoş qarşılandı və bugün biz burada layihənin yenidən icrası ilə məşğul. Qeyd etməliyəm ki, bizim baş katibimiz Azər Əliyev komissiyanın rəhbəridir və onun rəhbərliyi altında layihə təsdiqini tapdı və artıq biz çəkilişlərə başladıq. İnanıram ki, bu tip layihələr sözün əsl mənasında qadınların idmana olan marağını artıracaq. Təbii olaraq bu yeganə layihəmiz deyil, bizim digər layihələrimiz də mövcuddur ki, orada da qadının gücündən, qadının həm ana olaraq, həm idmandakı rolundan
danışırıq. Bunlardan bir avtocavab layihəsidir. Elə bugün biz bu çəkilişdən çıxıb o avtocavab layihəsinin çəkilişinə getməliyik ki, bu da bizim baş sponsorumuz Toyota şirkətinin dəstəyi ilə həyata keçirilir. Müxtəlif layihələr həyata keçirir. Qadınların idmanda rolunun əks olunması istiqamətində bu məktəb yaşlarından, məktəblər üzrə məktəb yaşlarından qızların idmana yönləndirilməsindən tutmuş universitet vaxtı və daha sonra qadınların idmana olan marağının artırılması üçün belə deyək, həyata keçirilir. Təşəkkür edirəm Səkinə xanım. Çox sağ olun. Biz izləyicilər üçün də düşünürəm ki, çox maraqlı oldu və xanımlarımızı az da olsa motivasiya edə bildiyisə nə xoş bizə deyirəm. Və belə hörmətli izləyicilər, bizdən isə bugünə bu qədər. Növbəti buraxılışlarda yenidən görüşmə ümidi ilə hələlik. Sağ olun, sağlıqla qalın. We'll be right back.